Bakı Nəqliyyat Agentliyi Bakı ətrafı qəsəbədən Çoroğlu nəqliyyat mübadilə mərkəzinə yeni marşrut xətti təşkil edib. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı Bakı Nəqliyyat Agentliyi yayıb. Bildirilir ki, Pirallahı, Cirə, Türkan və Qala qəsəbələri Çoroğlu ENM-nin istiqamətində sərnəçin daşınmalarının təşkilində dəyişiklik edib. Bu ərazidən isə Çoroğlu nəqliyyat mübadilə mərkəzinə Qəbir adı altında yeni marşrut xətti təşkil edilir. Bakıvas MMC-nin istismarında olacaq xətt düzü əvtobuslar Ramana yoluna daxil olmadan birbaşa hərəkət edəcək ki, bununla da sərnişinlərin səyahət müddəti əhəmiyyətli dərəcədə azalacaq və onlar təyinat məntəqəsinə daha tez çatacaqlar. Qəbir xətti üzrə gediş haqqı 40 qəpi müəyyən edilib və ödəniş nağdsız formada olacaq. Dəyişikliklər aprelin 12-sindən tətbiq ediləcək.